Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın irəli sürdüyü 5 prinsip Ermənistan tərəfindən qəbul edilib. Bu fikirləri Azərbaycan Prezidenti İlham Əliyev mayın 2-sində Fransanın Xarici İşlər Nazirliyinin şərik tərəfdaşlığı üzrə səfiri Brice Roquefeu qəbul edərkən deyib. Dövlət başçısı sülh müqaviləsi ilə bağlı danışıqların başlanılması üzrə Azərbaycan nümayəndə heyətinin hazır olduğunu bildirib. Görüşdə post-münaqişə dövrü və Azərbaycan ilə Ermənistan arasında əlaqələrin normallaşdırılması, sülh müqaviləsinin hazırlanması üçün danışıqların bərpası və sərhədlərin delimitasiyası ilə bağlı məsələlər müzakirə olunub. Söhbət zamanı Azərbaycan-Fransa münasibətlərinə də toxunulub. Prezident İlham Əliyev ötən ilin dekabrında Fransa prezidenti Emmanuel Macronla Brüsseldə görüşdüyünü və bu ilin fevralında video formatda görüşdüyünü qeyd edib. Bakıda keçmiş məhkumdan silah-sursat götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinə məlumat verilib. Bildirilib ki, Nazirliyin nəqliyyatda baş polis idarəsinin dəmir yolu nəqliyyatında polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində Sabunçu dəmir yolu stansiyası ərazisində saxlanılan Bərdə rayon sakini əvvəllər məhkum olunmuş Məmmədovdan tapanca, 78 ədəd patron və 1 ədəd patron darağı aşkar edilərək götürülüb. Bəzi səhiyyə işçilərinin maaşına əlavə ödənişlərin məbləği artırılıb. Bu barədə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev qurumun ötən il üzrə fəaliyyəti ilə bağlı hesabatı təqdim edərkən məlumat verib. Onun sözlərinə görə, bundan əvvəl səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına edilən digər bir dəyişiklik səhiyyə işçilərinə bilavasitə ixtisası üzrə çalışdıqları hallarda elmi dərəcələrinə görə ödənilən əlavələrin məbləğinin artırılması ilə bağlı olmuşdu. Belə ki, elmlər doktoru və fəlsəfə doktoru elmi dərəcələrinə görə ödənilən əlavələr 20 manat artırılaraq, müvafiq olaraq 100 və 60 manata çatdırılmışdı. Bundan başqa, reanimasiya, intensiv terapiya və anesteziologiya, toksikologiya şöbələrində, intensiv terapiya bloklarında və yaxud da bölmələrində çalışan həkimlərə həm gecə, həm də gündüz növbəsi zamanı tibbi xidmət göstərilən hər pasiyent üçün 5 manat ödəniləcək. Bundan əvvəl hər pasiyent üçün sözügedən şöbədə çalışan həkimlərə yalnız gecə növbəsi zamanı tibbi xidmət göstərilən zaman əlavə ödənilirdi, deyə Zaur Əliyev vurğuluyub. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinə qaçaqmalçılıq yolu ilə gətirilmiş küllü miqdarda narkotik vasitələri 2 nəfərin satmaq məqsədi ilə əldə etdiyi barədə əməliyyat məlumatı daxil olub. Bu barədə Nazirlikdən məlumat verilib. Bildirilib ki, həmin şəxslərin saxlanılması istiqamətində Baş İdarənin əməkdaşları tərəfindən xüsusi əməliyyat tədbiri hazırlanaraq həyata keçirilib. Onlardan biri əvvəllərdə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün məhkum edilmiş Vüqar Cəfərov polisin keçirdiyi əməliyyat nəticəsində tutulub. Onun əlindəki bağlamaya baxış zamanı ümumilikdə 32 kilogram, o cümlədən 22 kilogram marixuana, 4 kilogram heroin, 6 kilogram psixotrop maddə, metamfetamin və 1600 ədəd metadon həb aşkar edilib. Vüqar Cəfərovla birlikdə narkotik vasitələrin qanunsuz dövriyyəsində əlbir olan Rövşən Qasımov saxlanılan zaman polis əməkdaşlarına müqavimət göstərərək idarə etdiyi Opel markalı avtomobillə qaçmağa cəhd göstərsə də polislər buna imkan verməyib. Polisə tabi olmayan şəxs üzərində olan odlu silahla əməkdaşlara atəş açaraq onların həyat və sağlamlığına böyük təhlükə yaradıb. Polislər xidməti silahdan havaya xəbərdarlıq atəşi açaraq Qasımovdan könüllü təslim olmasını tələb ediblər. Buna baxmayaraq, həmin şəxs müqaviməti davam etdirdiyindən və yenidən qaçmağa cəhd göstərdiyindən xidməti silahdan açılan atəş nəticəsində saxlanılıb. Rövşən Qasımova ilkin tibbi yardım edilib və o xəstəxanaya yerləşdirilib. Ondan bir ədəd Makarov markalı tapanca, patronlar, patron darağı, 500 qram metamfetamin, narkotik vasitələrin satışı zamanı pul dövriyyəsində istifadə olunan plastik kartlar və elektron tərəzi aşkar edilərək götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və araşdırmalar davam etdirilir. Ukrayna Baş Qərargahı Bayraktarın Rusiyanın iki katerini vurmasının görüntülərini yayıb. Belə ki, Bayraktar TB2 PUA-sı bugün Ukraynanın İlan adası yaxınlığında Rusiya hərbi dəniz qüvvələrinə məxsus iki Raptor tipli kateri məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluşni Facebookda paylaşım edib. Bayraktar iş başındadır deyə baş komandan vurğuluyub.
Zelenski Hitler'e benziyor. Yahudi qanı var. Adolf Hitler'in de Yahudi qanı vardı. Ən qızğın antisemitlər adətən Yahudi millətindən olur. Bu sözləri Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. O, bir argument irəli sürür. Əgər o Yahudidirsə, onların hansı nasizmi ola bilər? Mən səhv edə bilərəm, amma Hitlerdə də Yahudi qanı vardı. Bu, tamamilə heç nə demək deyil. Müdrik Yahudi xalqı deyir ki, ən qızğın antisemitlər adətən Yahudilərin içindən çıxır, deyə Lavrov əlavə edib. Onun Hitlerin Yahudi qanı ilə bağlı qalmaqallı açıqlaması və Kremlin bu cür bəyanatları İsraili hiddətləndirib. İsrailin Xarici İşlər Naziri Yair Lapid Lavrovun sözlərini bağışlanmayan hədsiz və köbud tarixi səhv adlandırıb. Rusiyanın Perm şəhərində barıt zavodundakı yanğın nəticəsində müəssisənin iki əməkdaşı həyatını itirib, biri isə yaralanıb. Bu barədə yerli əmək müfəttişliyindən bildirilib. Məlumata görə, hadisə nəticəsində 3 fəhlə yaralanıb, onlardan bir nəfər hadisə yerində ölüb, ikisi isə hospitala yerləşdirilib. Bir müddət sonra yaralılardan daha bir nəfəri həyatını itirib. Qeyd olunub ki, bu zavod Grad və Smerç tipli raketlər üçün reaktiv yayılım atəş sistemləri, hava hücumundan müdafiə kompleksi, dənizədək hərbi bazada yerləşdirilən qanadlı raketlər, o cümlədən sualtı qayıq, hava sədd, tank mərmiləri, habelə avtomat və pulemyot silahlar üçün barıt hazırlayır. Yanğının səbəbləri araşdırılır. Rusiya hərbçiləri Xerson vilayətində görməli yerləri, arxeoloji qazıntıları və kurqanları dağıdırlar. Bu barədə UNESCO-nun keçirdiyi monitoringin nəticəsindən məlum olub. Bildirilib ki, təşkilat regionda tarixi və mədəni abidələrin mühafizəsi ilə bağlı monitoringi aprelin 30-undan mayın 1-inə dək keçirib. Məlumata görə, aprelin 30-undan mayın 1-inə dək Zaporojye vilayətinin Drujbovka kəndində, Nikolayev vilayətinin Davidov Brod kəndinə dək ərazidə monitoring aparılıb. Əvvəlcə keçirilən vizual baxış nəticəsində döyüş bölgəsindən kənarda hərbi tarixi abidələrin zərər görmədiyinə dair məlumat əldə edilmişdi. Ancaq işğalçılar yol boyu tarixi arxeoloji abidələri və kurqanları dağıdıblar, deyə məlumatda qeyd olunub. Xersondakı kurqanlar Qara Dəniz sahilləri çölündə ən geniş yayılmış qədim dövrə aid abidələrdir. UNESCO müharibə zamanı Ukraynadakı tarixi mədəni abidələrin qorunması ilə bağlı layihənin icrasına başlayıb. Qeyd edək ki, kurqanlar Orta Asiyada qədim türklərin məzarlıqlarına verilən addır. Həmin bölgələri qədim dövrlərdə ruslara bağlayan heç bir tarixi bağ mövcud deyil. Rusiya Moldovaya hücum etməyə qərarına gəlib. Kreml artıq hərbi əməliyyat üçün aydın planlar hazırlayıb. Bu barədə The Times nəşri Ukrayna kəşfiyyatındakı mənbələrə istinadla xəbər verir. Nəşrin məlumatına görə, Rusiya Moldovaya hücum edərsə, o zaman Donbasla bağlı ssenarini təkrarlaya bilər. Biz hesab edirik ki, Kreml artıq Moldovaya hücum etməyə qərarına gəlib. Moldovanın taliyi çox vacibdir. Əgər ruslar nəzarəti ələ almağa başlasa, biz hərbi baxımdan asan hədəfə çevriləcəyik və Ukrayna üçün təhlükə mövcud olacaq. Əgər Rusiya Dnestryanı bölgənin müstəqilliyini tanıyarsa, bu birbaşa təhdid və Moldovanın ərazi bütövlüyünün pozulması olacaq. Bu, Donbas ssenarisinin təkrarı olacaq. Daha sonra çoxlu sayda silah tədarük olunacaq. Sonra isə ərazini Rusiyaya qatmaq istəyəcəklər, deyə mənbələr əlavə edib. Nəşr onu da bildirir ki, Rusiya Moldovanı ələ keçirərsə, o zaman rus hərbçiləri Odessaya doğru gedərək qərb tərəfdən Ukraynanın ərazilərinə hücum etməyə cəhd edə bilərlər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 3-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər qısa müddətli bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 15-17 dərəcə, Bakıda gecə 11-13, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm və sunundan 761 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 10-15, gündüz 19-24 dərəcə, dağlarda gecə 2-7, gündüz 9-14 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.